Selam dostlar. Bugünkü videomuz Work and Travel'dan Amerika'ya necə gəlmək olar, hansı şərtlər var, nə qədər xərciniz çıxır, nə qədər qazancınız olur və nələr etmək mümkündür, haralara getmək mümkündür, şərtləri necədir, bunlar haqqında məlumat vermək istəyirəm. Və videomuzu Los Angeles şəhərindən çəkirik və bugünkü qonağım Work and Travel'dan Amerika'ya gələn, bu il yəni Amerika'ya gələn Musa dostumdur. Və Musa, özünü təqdim edə zəhmət olmasa. Mən Musayev Musa, 2-ci kurs tələbəsiyəm. Azərbaycan Dövlət İqtisad Universitetində təhsil alıram. Fakültəm mühasibat sözü və auditdir. Necə oxuyursan yəni, dərslərin necədir? Yaxşıdır, normal. Ağlı tələbəsən. Work and Travel-ı necə işitdin? Yəni, hardan işitdin? Çünki mən tələbə olanda Work and Travel haqqında yəni, bir elə məlumatım yox idi. Yəni, bizim universitetdə yəqin ki, yox idi. Ya var idisə də, yəni mənim məlumatım yox idi. Görməmişdim. Biz yəni dərsə geri gələn uşaqlar oxuyur. Oxumasaq da yəni dərsə gedən uşaqlar olmuş. Necə işitdim? Mən Work and Travel proqramını dostum sahəsində işitdim və dostum keçən il Work and Travel-a qoşuldu. Bu proqrama getdi. Mən də onu izlədim və sonra özüm də maraqlandım internet şəbəkələrində və bu proqrama qoşulmağı necə deyim, özümə qərar verdim, məqsəd var. Bəs proses necə oldu, şərtlər nədir? İlk öncə bu Work and Travel-la yəni bağlı olan şirkətin biri də Nizamidə yerləşən, Kasmiyan Plaza binasında yerləşən USA Study Group şirkəti var. Onlar yəni kömək edir sənə, hər şeyi təşkil edirlər, təşkilatçı onlardır. Birinci gəlirsən, ilk öncə qeydiyyatdan keçirsən, onlar səndən kiçik bir müsahibə alırlar, sənin dilini yoxlamaq üçün, yəni bir baza olmalıdır ən azından. Sonra səni qəbul edirlər, sənədlərdir, yəni onlar hamısı izah edirlər, çox primitiv bir sənədlərdir və $350 qeydiyyat buldu, ilkin ödəniş. Məbləğ $350. Bu ilkin ödənişdir, qeydiyyat buldu. Bu, mən kalkulyatora vurmaq istəyirəm. Axırda izləyicilərimizə deyə bilərim ki, yəni $350 $350 bu ilkin ödəniş qeydiyyat buldu. Sonra isə heç nə, proseslərim, yəni budur ilkin proseslərim. Sonra isə vaxt keçdikcə bütün yəni prosesləri onların özləri bir dənə qrup yaradır WhatsApp-da. Bütün uşaqların hamısını ora əlavə edirlər. Kimin nə sualı olsa onlara müraciət edir və onlar nəsə bir yenilik olsa ora əlavə edirlər. Sonra sən gözləyirsən əlavə birinci intervyunu. Birinci intervyunu gözləyirsən, birinci intervyunda onlar vaxtını sənə xəbər edirlər. Birinci intervyudan əvvəl sənə iş təklifləri gəlir, hansın ki onlar şirkətə yolluyurlar, şirkət də isə sənə yəni yönləndirir o sualları, o iş təkliflərini, sən isə baxıb istədiyin işi seçib onlara bildirirsən. İşi seçirsən, bildirirsən onlara, onlar səni qeyd edir. Sonra intervyu vaxt bəlli olur, onlar təyin edir, yəni sən seçmirsən. İki cür sponsor var ki, hansı ki sənin bura gəlməyinə kömək olur, CIA və Spirit. Spirit onları sən seçirsən. Məsləhətçi CIA-dir, çünki CIA Amerikanın ən böyük və ən, necə deyim, ən birinci şirkətlərindən biridir, dünyaca tanınır. Spirit-də isə özün vaxtı təyin edirsən ki, mən bu vaxtı intervyu vermək istəyirəm, amma CIA-də onlar özü təşkil edir. Belə, imtihan vaxtına gəl CIA eləsən, CIA vaxtı sənə təşkil edir, gəlirsən ofisə, birinci imtihan ofisdə olur. Bakıda olur, nə? Hə, ofisdə elə Kaspiyan Plazanın özündə olur, şirkətin özündə. Kompüterin arxasında Skype vasitəsilə zəng edirlər, sən sadəcə danışırsan, otaqda heç kim olmur. Təşə olursan, yəni narahatsan. Belə üzbəz face to face deyil də? Yox, birinci intervyu belə olur. Yəni Skype-la CIA işçisinin bir üzvü ilə sən danışırsan. Sən primitiv suallar verir, özünü təqdim et, harada oxuyursan, necə oxuyursan, Amerikada olmuşsanmı, təkmil gedirsən, fakültən nədir, belə primitiv suallar. Qiymətlərin barəsində? Qiymətini onlar soruşmur, zaten sənədlər yığılanda səndən universitetdən şirkətin özü tələb edir, universitetdən transkript istəyirlər, ortalama qiymətlərin. Onda yəni onlar da olur, onlar özü görür onu. Birinci, elə onda da qərar verir, yəni həmin anda bilirsən imtihandan keçdin ya yox, elə bir
danışdığın insan, səndən intervyu alan insan səni orada bildirir. Bəs bunun əsas şərtləri nədir? Yəni tələbə, yəni sən kursda olmalısan, yəni tələbə əsasən birinci tələbə olmalısan, tələbə olmalısan mütləq. Əslində belə dördün bütün 4 kursun 4-də icazə var getmək üçün, amma əsasən 1-ci, 2-ci və 3-cü kurslara daha çox üstünlük verilir. Çünki 4-cü kurslara çox icazə verilmir getməyə, çünki onların qabaqda əsgərliyi var, başqa işləri var deyə, ona görə bəzi tələbələr gedib qayıtmamaqdan ötürü onlar da yəni işlərini ehtiyat edirlər. Yəni 4-cü kurs tələbələri çoxsu keçə bilmir. Keçənlər də var təbii ki. Amma əsasən 1-2 3-cü kurslar. Bəs bu yəni mən eşitdiyim qədər bir neçə şirkət var ki, bu işlə məşğul olanda. Nəyə görə məhz bu şirkəti seçdin? Çünki qiymət münasibdir yoxsa necə mən? Yəni həm qiyməti münasibdir, həm də ki bütün işləri onlar özləri həll edirlər. Yəni sən heç nə eləmirsən, sadəcə bütün prosesləri onlar həll edir. Bütün onların özləri də çalışırlar ki, sənə yaxşı iş yerləri təklif eləsinlər, necə deyim. Hə, bütün prosesləri onlar həll edir. Əsas vacib sənədlər hansılardır? Yəni, birincisi xarici pasport olması. Xarici pasport olması. Doğma qədər nə lazımdır? Şəxsiyyət vəsiti, yəni pasport olması da ehtiyac yoxdur ona. Universitetdən şəkil lazımdır, universitetdən arayış lazımdır. Ki, ki sən tələbəsən, bəli. Universitetdən transkript lazımdır, qiymət olmaq lazımdır, bəli. Bunlar sadəcə, yəni əlavə heç bir şeydir. Bir də bəs sponsor, yəni nə qədər pul, belə bir şeylər. Onları özləri sənə sənət verirlər, yəni sən onlarla kontrakt bağlayırsan, onlar sənə sənətlər verirlər. Orada o sənətdə müdürün öz imzası olur, sənin öz imzan olur və şərtlər olur. O şərtlərdə də nələr var? İndi mən keçən gələndə, yəni belə idi, indi bəlkə dəyişikliyi ola bilər. 350 proqramın ümumi qiyməti $2,950. Cəmi $2,950 verirsən, yəni bura gələn üçün bilet qarışıq, hər şey. Bəli, bilet qarışıq. İlkin ödəniş $350 edirsən. İndi onlarda $350 ödəyəndə bank faiz tutur $15-20. İndi o hər ödənişdə olur $15-20. Bu $350 sənədlərini verəndə ilk başda girəndə şirkətə verir. Sonra isə gözləyirsən birinci intervyunu. Əgər birinci intervyuda keçsən, sonra gəlib pulunu ödəyirsən şirkətə yenə. Birinci intervyuda səndən soruşdular, bəs sən burada nə iş görürsən, yəni başqa işin, yəni qayıtmağına necə sübut edə bilirsən? Birinci intervyuda ona çox əsas lazım deyil, yəni necə deyim, birinci intervyudan yenə deyirəm. Ancaq danışıq dilini yoxlayır, vəssalam bu qədər. Birinci intervyudan keçəndən sonra ödənişi eləyirsən, tam ödənişi. 2,990, 2,600 qalır. 2,600 ödəyirsən şirkətə. Bəli, şirkət sənə bank göstərir. Online ödəyirsən, yəni bankla transferiyyəsən. Bankda da ödəyirsən, sonra çeki gətirib şirkətə təqdim eləyirsən. Ki, yəni mən ödədim bunu. Sonra bu qədər gözləyirsən ikinci imtihanı. İkinci vizə imtihanında o yəni ümumi olur. Onu istər spirit tələbəsi olur, istər CIA, onu sən seçə bilmirsən. Yəni onu özləri vaxt təyin edir. O, səfirlikdə olur. Hə, səfirlikdə olur, Amerika səfirliyində olur. Gedirsən, vaxt təyin edirlər. Bir də onu da qeyd edeyim ki, mən onu bilmirdim, qeyd edeyim. İntervyunun qiyməti var, $160. Yəni, o heç, DS-260 formunda olanda ödəməlidir. Onun şirkətə aidiyyəti yoxdur. Bütün, bilirəm, bu bütün vizalarda var. Bəli, bəli, bu şirkətə aidiyyəti yoxdur. Bunu birbaşa sən şey ödəyirsən. Bildim, o səhirliyə ödəyirsən ki, intervyunu bəlli eləsinlər. Bəs, birinci intervyudan kəsilənlər olur? Çox az olur. Yəni, zaten əvvəldən yoxlanıb gerisində, bilirsiniz özünü. Yəni, amma ikinci intervyudan kəsilənlər çox olur. Yəni, təxminən çox deyəndə, yəni olur da, baxır. 100 nəfərdən? 100 nəfər olmuyor. Bizdə bu il 60 nəfərdən, 60 nəfər idi səhv eləmirəmsə, 60 nəfərdən 10-15 nəfər kəsdilər belə, 15-20 nəfər. Tam dəqiq rəqəm bilmirəm. Bəs ştat və iş seçimini kim seçir? Onu CIA şirkətə göndərir, yəni şirkətin heç bir əlaqəsi yoxdur. Yəni şirkət sənə seçib yollanmır. CIA sənin sponsorun işləri göndərir şirkətə, şirkət sənə yönləndirir. Sən də istədiyin kişi seçirsən, şirkətə təqdim edirsən. Ştatı heç olmasa seçə bilirsən özünü? Mən biləni yox.
Yəni mən bizdə elə olmadı. Bizdə yəni onlar verdiyi iş üzrə seçdim. Mən zaten 2 dənə iş seçim vermişdilər. O 2 iş seçimdə ikisi də eyni ştatdaydı, eyni şəhərdəydi. Ha. Onda sənə orada günlədir bilə. Bəs nə zaman gəldin, nə vaxt gəldin bura? Mən istat imtihanları nə vaxt bitdi, yəni? Bəli, mən gəldim iyun ayının 24-ü. Biletdə imtihanlarımı verdim, bitirdim. 20-sində imtihanlarım bitdi, 24-ündə də gəldim. Çatdım Amerika. Biletdə bunlar özləri gəliş biletini almışdı, gəliş qaydışı yox. Yox, gəliş gediş, ikisi də içində. Gedişi də almışdı. Özləri soruşmuşdular, nə vaxt qayıtmışdı? Bəli, bəli, özləri nə vaxt istəyirsən, nə vaxt getmək istədiyini, nə vaxt gəlmək istədiyini səndən soruşurlar. Dəqiq vaxt deyirsən. Onda 2900 dollardan. 2950 dollar, bəli. Yəni, yaxşıdır bilet bu və yəni belələr... Gediş, gəliş, hamısı daxil, içindən çox yaxşıdır. İlk gələndə necə hissələr keçirdin? Yəni, mən ilk dəfə gələndə, yəni mən bilirəm necə hissələr keçirmişəm, çox həyəcanlıydım. Mən də çox həyəcanlıydım ilk gələndə. Yəni, insan gəlir, tanımadığın bir mühit, heç kim sənin dilində danışmır. Yəni, öyrəşmək biraz vaxt aparır, amma ki, öyrəşirsən, rahat gəlir. Dil belədir ki, yəni, gəlirsən, orada mən bu proqrama hazırlaşanda 6-7 ay kursun məşğul oldum. Bir xarici müəllimin yanına getdim. 6-7 ay. Amma gəldim, bura gördüm ki, çox fərqlidir. Yəni, bura gələndə birinci bu hava elə idi ki, elə bir heç mən ingilisini bilmirəm. Yəni, elə bir heç kursa getməmişəm, yəni, çox çətin gəlirdi. Amma vaxt keçdiyisə, bir həftə, 10 gün üncə adaptasiya olursan, yəni, yaxşı olur, öyrəşirsən. Bəs bura gələndə qarşılayırlar, yoxsa sən özün yox, gedirsən, ünvan verirlər? Səndə iş... bütün ünvanları olur, yəni gedəcəyin iş yerinin ünvanı, onun telefonu. Hə, bura gələn aeroportdan düşüb özün gedirsən? Hə, özün iş yerinə gedib çatana kimi hər şeyə özün gedirsən. Zaten i̇ndi, yoldaşlar olur da Azərbaycanlı sənlə düşən. İndi olanda olur, misal üçün mən tək gəldim, məndə yoldaş yox idi. Mən Azərbaycandan ta Amerika'ya gəldim. Bəs burada Azərbaycanlarla işlədin, eyni yerdə? Bəli, bəli, burada Azərbaycanlarla eyni yerdə işlədim. Yəni, zaten çox deyildik, iki nəfər idik. Onlar sonra gəlmişdilər sənə? Yox, onlar məndən əvvəl gəlmişdi. Mən biraz gec gəldim, mən imtihanlarımı bitirdim, gəldim. Bəs nə qədər vaxt işlədin? İyun ayının 24-də gəldim. 25-26 2 gün treyning oldu. Aha. 27-si də işə başladım. 2 gün treyning olur, işi başa salırlar sənə. Bütün sənət sümün işlərini həll edir. Elə bir çətin də iş olmadı. Yox, yəni... Nə iş idi səndə? Məndə Vaid Operator idi, Cedar Point-də. Yəni, karusiyyələrə nəzər edirdim. Ohio ştatında. Ohio ştatında, Sandusky şəhərində. Belə. Yəni, elə bir çətinliyi var ya, onu demək istəyirəm. Birən başqa. İstidən başqa elə bir çətinliyi yox. Yəni, ağır işlərdir. Yox, yox. Ağır. Bəs haraları gəzdin? Əsas, indi bu work and travel-dır. Sən work bölümünü keçdin, indi travel-ında haraları gəzdin? Mən elə work əsnasında da biraz gəzmişdim. Bəzi həftədə bir gün sənə day off verirlər. Yəni, day off verirlər. Həmin day off-larda biz uşaqlarla gəzdik. Niagara şəlaləsinə getdim. Ən maraqlıdır. Washington DC-yə getdim. Ağayəmi gördüm. Bəli, Ağayəmi gördüm. Bütün Washington-ı gəzdim. Sonra Ohio-nun bəzi şəhərlərinə getdim. Paytaxt Columbus-da oldum. Detroit, Michigan-a getdim. İndi də Los Angeles-a gəlmişəm. Belə Hollywood çatdırlar, oranı görmüşsən. İnşallah bu gün görərik. Bəs yəni, qazanc necədir? Yəni, o verdiyin o 2900 dolları çıxartmaq olur mu? Bəli, yəni, bəli. Təbii ki, bu əlavə rəsifada olanlardan getmir söhbət. Qazanmaqdan gedir, yəni sırf qazana bilirsən. Kirayən çox bağlıdır mı, yoxsa? Bizim indi, mən olduğum yerdə açıqcası böyük bir yataqxana idi, hansı ki, bütün tələbələr orada yaşayırdı, bütün işçilər. Min nəfərdən çox belə işçi var idi, hamısı xarici tələbələrdi. Mənim, misal üçün, evim orada, yəni yataqxanamız çox ucuzuydu. Aylıq cəmi 180 dollar. Pulsuz. Çox ucuzuydu. Yemək də özüm, yəni qidalanırdım, özüm alırdım. Özüm yemək, yəni orada yəni, qədər məhlər işçilər özüm istəyirsiniz. İşçilər üçün böyük bir yeməkxana var idi, hansı ki orada yəni çox ucuzuydu. 5 dollara yəni polunu doymaq olurdu.
Mənim bir dostum var indi Sacramento'dadır, burada Los Angeles'da yaşayırdı. O mənə danışırdı ki, bəs şeydir, yani, o work and travel'la gələndə, o ancaq elə travel edib, work'ını eləmir. Yani, həqiqətən bir müddət McDonald's'da işləyib, yani, bir aydır, ondan sonra başlayıb bütün ştatları gəzməyə də. Yani, East Coast'u yani, çox gəzir. Yani, o yani, işləmək üçün gəlmir də, belə deyək, gəzmək üçün gəlib, çox gəzib o. Yani, o danışırdı ki, yani, yani çok yaxşı ləzzət edir ki, yani, tələb olanlar gəzirsən Amerika. Amerika mənim uşaqlıq xəyalım idi. Yəni uşaqlıqdan bu yana arzum idi ki, gəlim Amerikada olum, Niagara'da olum, New York'da olum, yəni Washington DC'de olum. Yəni hər kəsə nəsib olmaq. Əlbəttə ki, Amerika yəni, xəyaldır. Hamı xəyaldır. Mən də şükür gəldi, qismət oldu, gördüm. Yəni qarşıma bir məqsəd qoymuşdum. Bu məqsədə bir nail oldum. Çox şükür. Yəni bu qədər çox yani razıyım. Tabii ki, yani şey ama problemleri olanlar da olur. Mesela o dostum dediğim gibi de, yani, bunlar New York'ta yani küçede PVC gezen de saklıyorlar bunu. Yani termali bile $150. Burada Amerika'da küçede PVC olmaz. Yani yakin ki bilirsiniz herhalde yani bilmeyenler için de diyeyim. Boş şişen de gezdirsen, termali alırsan. Yani, küçede Azerbaycan'da kimi küçe maden, yani küçede yani yol kenarında bir iki piyanolar var ne bileyim. Camat içir ama burada yani küçədə içmək olmaz. Yani maşında hətta belə, maşında belə içmək olmaz. Maşında görsələr ki, sənə içki var, yani içirsən yani ağzı açıq içki var, cərmələyirlər. Maşın bagajına qoymalısan içkini ki cərmə eləməyəsən. O uşaqlar $150 hərəsini $150 cərmələnmişdi. Bir də tez ödəyib $130 ödəmişdilər. Hə, yani belə problemlər yaşayanlar da olur yani. Sonra sen tövsiyeleriniz o nədir? Yani bu yeni gelmek isteyenler, tabii ki ben videoya bakanlar bilirim ki yeni gelmek isteyenlere tövsiyen nədir? Tövsiyem odur ki yani ancaq öz məqsəd qoysunlar qabaqlarına, yani ki yani biz həqiqətən də bura getmək istəyirik də, yani bunu nail olmaq istəyirik və bəzən olur ruhsuz düşürsən, bəzən olur ümitsizlik olur. Darıxırsan, darıxırsan, evdən əsir. Yox, bu prosesi demirəm. Hələ oradakı prosesi deyirəm. Misal, hazırlaşdığın vaxtı bəzən səbirsiz olursan, bəzən yəni yorulursan deyirsən, nə olar olar. Amma yox, qarşına məqsəd qoydunsa bunu yəni gözünün önünə gətir ki, burada bütün həyatın dəyişir. Dünya görüşün çox amma çox artır. Əlbəttə ki. Başqa insanlar, dostluqlar əldə edirsən. Mən misal üçün yeni insanlarla tanış oldum. Bura gəldim. İspan dostum oldu, Litvadan dostum oldu. Daşı Tayvandan dostum oldu. Yəni dünyanın hər bir nöqtəsindən insanlar olur, hansılarla ki sən sıx əlaqədə ola bilərsən. Yeni-yeni qız dostları tapırsan. Hər şey olur. Belə, gəlməyinin üstünlə bunlardır. Bəs peşmançılığın? Heç bir peşmançılığım yoxdur. Dəqiq olsun. Dəqiqdir. Ancaq burada yəni, darıxdığım ən çox şey olar olur. Bir ailen, dostların, bir de yemek. Ama yani yemek ya. Yemek. Yani yemek darıtmağa çok problem şey, olur. Yani peşmançılık olacağım, ben de düşünmürüm ki peşmançılık olacağım bir şey olsun. Ama yani adamın özünü nasıl diye yani, deyim. Adamın başına elə bir iş gelir ki, yani gedirsen. Yani işte de olabilir, işten kenara da başınıza bir iş gelebilir. Yani her hansı bir qayda pozuntusu ediyorsan, deportasyonu da eləyə bilərlər, deport da eləyə bilərlər. Bu bir daha Amerika'ya gelmeyə də bilərsən veya Musa kimi yani ağlı başında işləyib pulunu qazanıb yani həm də travel-ını eləyib qayda da bilərsən. Bəs haralara gedəcəksən? Yani bu Los Angeles-də Hollywood-u gəzəndən sonra hara getmək istəyirsən? Mən indi inşallah sabahlarım uçuşum var New York'a. New York şəhərini gəzirəm. 3 gün orada qalıram. Ondan sonra da inşallah Bakıya qayıdıram. İnşallah. Oldu, çok sağ olun videonu izlediğiniz için teşekkür ederim. Eğer videomu beğendiyse beğendiğiniz tuşunu kliklemeyi unutmayın ve yeni videolardan haberdar olmak için bildirimleri açın, kanala abone olun. Çok sağ olun, teşekkür ederim.